Herkese salam dostlar, yeni bir long drive videosuna hoş geldiniz. Bilirsiniz ki bundan ardası 10 gün əvvəl, 11 gün əvvəl video atmışdım. Ona görə iki qardaş xəstə idim. Hələ də tam sağalmamışam. Amma ki dedim bir video çəkim atım. Çünki ardası 11 gündür video atmıram kanala. Açılama yerində əslində qeyd eləmişdim. Qızdırmam 39-dur, 38-dir. Ona görə video ata bilmirəm. Görənləriniz oradan görmüşdü onsuz da bəziləriniz. Bəziləriniz də görməmişdiniz deyə. Çoxlarınız bilmirdi ümumiyyətlə niyə video atmıram, niyə video atıram, niyə video çəkmirəm. Ona görə bugün dedim video atım, artıq başlayayım yavaş-yavaş video atmağa. Əvvəlki qaydada, yəni olduğu kimi hər gün videolar atmağa çalışacaq. Sağda solda gördüyünüz kimi dovşanlar mələşirlər. Ona görə birinci burada keçirib dən qəşə yatırıq. Səsim fərqli ola bilər. Çünki səsim hələ tam sağalmamışam deyə səsim tam oturmayıb yerinə. Axırıncı dəfə long drive-də gəlmişdisən o bura qədər. Bildiyim qədərilə yol o bir tərəfdə olmalı idi. Bizdə bir dənə benzin problemi var idi bildiyiniz kimi. 2 litr benzinimiz var bizim burada. Bu bölümdə benzin tapmaq lazımdır. Yəni benzin tapıb yolumuza normal qaydada davam etməliyik ki, dovşanlar imkan versə bizə. Sağa sola baxaq görək sağda solda nə bilim nəsə bir fərqli bir yer varsa gedək oralardan gəzək. Oralardan fırlanıb gedək yavaş yavaş yol tərəfə. Əgər yol tapa bilsəm o da. Bildiyim qədərilə yol bu tərəfdə olmalı idi. Gözə görüm nə var sağda solda. Boş boş vişqalardır. Heç bir şey çıxıb eləmir o vişqalardan. Özünüz də rahat bilirsiniz. Burada bir dənə belə bir güllə var. Bu güllədən də normal bir şey çıxmır. Gözə görüm bunun sağında, solunda, ətrafında. Hədi bu tərəfdə nəsə var. Ora getməmişəm deyəsən. Qaraj kimi bir yerdir. Vuraq gedək istəyirsiniz ora konkret. 07-imizə də 2 litr benzin var. Qarajdan çünki benzinə çıxma ehtimalı var. Bu nədir? Tüfəngdir bu. Bu heç. Bu əslində bardaçokda bunun gülləsi olmalı. Olaydı. Gözə görüm. Bu nədir? Siqaretdir. Bu da obrusunun gülləsidir. Yox. Ola bu nədir? Radiodur bu. Radio çıxıb yerindən. Hara qoşaq ha bunu? Bu yeri hara itdi ki? Gözə görüm. Hə, qaş. Sən kimsən? Haradan çıxırsan sən? Hə, keç yerinə. Bağla bunu görək. Yavaş yavaş xotdaya maşınımızı gedək. Bu arada dostlar, kanala yeni gələnlər aşağıdan kanala abunə olub, bildirimlər açaraq mənə dəstək ola bilərlər. Qaldır bunu görək. Ev hansı tərəfdə idi? Bu tərəfdədir. Görsənir burdan. Azmaz da olsa görsənir. Ya Allah, çıxdıq yola. 07-imizin vəziyyətdə gərgindir, özünüz bilirsiniz. Nə benzin məsələsi var, nə bilim. Gözə görüm ola. Hansı tərəfdə idi? Hə, bu tərəfdə. Nə benzindən bəxtimiz gətirir, nə bilim. Yol tapmaq söhbəti var. Hamısını qatıb qatışdırmışıq bir-birinə. Bu nədir yolun ortasında? Hə, daşlardır bunlar. Parlaq-parlaq görünür deyə bilmir, nədir qaqaş. İndi sabahda zadda hansı videolar gələcək, hansı oyunlar gələcək dəqiq bilmirəm. Hələ ki bunu çəkib atıram. Çox da videoları çəkə bilmirəm deyə danışa bilmədiyimə görə rahat. Boğazım bu dəqiqə qaş qıcıqlanıb konkret öldürür məni. İndi sabahda nələr gələcək, nələr gəlməyəcək, hansı oyunlar gələcək dəqiq bilmirəm. Yəni videonun hər dəqiqəsində onsuz da öskürürəm. Orasını sizə göstərməyəcəm onsuz da. Kəsib doğrayıram da burad. Kəsib doğrayıb sizə göstərmirəm ki siz də narahat olmayasınız. Bu dəqiqə maşınımız 120 ilə gedir. Burası da bir dənə xırda daşın qabağımıza çıxması nəticəsində 120 düşə bilər də, yəni 0 düşə bilər, problem deyil. Özə görüm, valla bu haranı göstərir? Mən göstərməyə burad, arxanı göstərir. Bu göstərir rahat. Bunları düzgün şəkildə tənzimləmək lazımdır ki, düzgün göstərsin. Düzdür, arxamızda bizim o qədər də, nə bilim, bir şey olma ehtimalı yoxdur. Çünki arxadan heç kim gəlib eləmir. Gözlə, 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 gözlə. Aha, dovşan hay verdi oradan, deyir ki, burad, necəsən, nə var, nə yox. Aa, yolun kənarına gəldi, çıxdı, valla. Bura gəlməmişəm bəlkə mən. Gəlmişəm bəlkə də mən. Gəldi yolun kənarına. Motosiklet var burada bir dənə, qəşək. Yox, bu qaraj açılmayıb, qəşək. Saxla burada görüm. Bunu indir aşağıya. Motoru söndü. Gəldi çıxdıq bir dənə qarajın yanına. Amma yol kənarıdır görürsüz. Buralara gəlməmişəm mən. Ola nə qədər uzaqlaşdım ola mən. Gözünü görüm. Görək bu qarajda nə çıxacaq. Maşın çıxma ihtimalı da var. Maşın çıxdı. Bu nədir? Daivodur bu. Nədir bu? Daivo yox. Daivo nə gəzir ola burada. Ola ola. Ver arxaya. Gözünü görüm ola. Mən olsa bu maşın lazım deyil mənə. Maşın mənə lazım deyil. Çünki mənə lazım olan bu dəqiqə benzindir. Nə bilim. Belə bir şeylər də yəni. Çünki öz maşınım yaxşıdır fikrimcə. Aç qapını. İlişdik qaldıq burada. Ola ola nəsə dağıldı orada. Vedrənin içində nəsə var imiş. Çıx da çölə day day. Çıx görək day çölə. Nəysə qal orada. Burada nə var nə yox indi qaş. Rahat şəkildə baxaq kitabdır bu. Kitabın içində nə var? Kitabın içində heç nə yoxdur. Bu nədir? Fənərdir bu. Fənər də lazım deyil mənə. Jurnal var burada. 1900-ci ilin jurnallarıdır bunlar. Tullo tərəfə lazım deyil. Kukla var burada. Əslində bu kuklanı mən maşının içindən asa bilərəm. Bir dəqiqə rahat danışa bilmirəm. Ürəyim sıxılır bir dəqiqə. Ürəyim də bulanır hətta. Ailən dəyib bir-birinə. Amma məcbur video atmalıyam. Çünki nə vaxtdan da video atmıram. Nəysə. Gedək qarajın içində tam şəkildə baxaq görək qarajın içində nə var, nə yox. Üzəri gələn şəkildə baxmaq lazımdır ki görək nə var, nə yox. Boşad bunlar söylə boşad. Bu nədir? Spidometrdir bu. Atullo tərəfə sağda oxşuyur. Mən elə ağızda qanat saat. Motordur burada. Nəyinsə motoru. Zapının zadın motorudur. Bunun içində nə var? Bu qarışıqdır. Heyf ki qarışıqdır. Çünki mənə qaz lazım idi. Bundan yeməyindən əslində bir iki tikə yeyək geçsin qalpazasından bunu. Bu mədəsini də atmaq lazımdır. Çölə mədəsi yeyib üç gündə dolub. Nə gəldi yeyir mədəsi dolur. Aha burada təkər var. Gözünü
düşünüyorum ha. Təzə bir dənə təkər var burada. Mənim təkərlərim nə vəziyyətdədir? Nə vəziyyətdədir təkərlərim? Və bu məsələn dəyişdirə bilərəm. Bu dəyişdirək, bunu buna qoşaq, bunu da ataq buna. Sizin təkərimizin bir dənəsi hazırdır. Təkərimizin bir dənəsini həll elədik, qaldı geridə qalanlar. Şokoladdır bu, yox ha, şokoladdır. İndi buradan benzin çıxmayacaq deyirsiniz. Sıvı yağ. Məndə yağ problemi də var. 700 litr zad qalıb. 700 litri özdə. 700 mg qalıb burada yağlarımız zadımız. Ona görə buradakı yağları yavaş-yavaş həll eləmək lazımdır bunun içinə. Bunu içmə, içmə. Gözlə hələ. Dolduraq bunun sərisinə bacardığımız qədər. Bunu da vıyladaq o tərəfə. Ağzını bağla bunu. Görə indi nə var, nə yox burada. Hamısını sırayla baxım ki, bu məsəl üçün nə idi? Bu qarışıq idi. Bu nədir? Bu da yağdır. Yağ lazım deyildi mən. Yağ bəsimdir. Bu nədir bəs? Nə olar benzin olsun. Aa, bu da sıvı yağdır. Fırça var da burada. Fırçaları ver mənə heç olmasa. Fırça deyəndə ki sprey də. Sprey ilə biraz sağın solun maşının şaqqıldadaq. Harası qalıb ki bunun? Məncə bunun hər yeri hazırdır. Bunu hələlik ataq bunun arxasına. Ataq bunun arxasına həll eləyərik biraz da. Bir dənə də var burada. Bunu da ver mənə. Bunu da ver ataq maşının arxa tərəfinə. Yolun kənarına çıxan kimi orada o tərəfə üzə yavaş-yavaş gəzib nəsə bir şeylər axtarıb tapacağıq. Burdan məsəl üçün bir dəqiqə qaz çıxmadı. Mənə qaz lazım idi. Qaz çıxmadı hələ ki. Hələ ki qaz çıxmadı. Vedrənin içində nəsə var. Boşdur. Bu nədir? Bunun içində nə var? Sıvı yağ. Ancaq sıvı yağ çıxır hala. O qədər sıvı yağı neynirəm mən? Qaqaş. Mənə sıvı olmayan yağ verin. Bu nədir? Qaz çıxdı. Şükür Allaha. 1 litr qaz var. Bunu doldurum heç olmasa. Bura qədər gəlmişəmsə. Onun ən azından zərərini qarışdır yerdə burad. Burada nə qədərdir? Görürsünüz? 1 litr qalıb. Doldur içinə, doldur içinə 3 litr. Biraz-biraz, çıxılan-çıxılan, yəni yolumuza davam edirik. Görək də görək nə olacaq, nə olmayacaq. Bu nədir? Bundan bir dənəsini götürmüşəm. Bu da qarışıqdır bu heç. Sizcə, yəni burdan öncə də çıxa bilən şeylərin hamısını götürdük. Evin üstündə nə var? Motosiklet var bir dənə. Görək bir sağda, solda başqa nəsə var. Gəmi var o tərəfdə heç. Buralarda da ki qaqaş yoldur. Gedək düşək yolumuza, yavaş-yavaş davam eləyək yolumuzla. Bunu burdan bağla, bunu burdan bağla. Əslində birinci mən bir dənə bunun ayaq yolusunu həll eləyim. Vəziyyəti gərgindir. Nəysə, bunu da burdan bağla. O üstümə gəlmi, maxe. Çıxırıq yola, yol hansı tərəfdə idi, yol bu tərəfdə. Gedək görək yolda nəsə var ümumiyyətlə. Heç burdan mən keçmişəm, keçməmişəm dəqiq bilmirəm. Fırlanıb hərlənib bura gəlib çıxdım. Yəni yoldan çox uzaqlaşmaq lazım deyil, özünüz yəni yaxşı bilirsiniz də. Yoldan çox uzaqlaşsaq sonra biabırsızlıqdır. Çünki yol tapa bilməmək fəlakətdir də qaqaş. Pəncərədən birbaşa tullanmaq olur, ala söylə. Yolun kənarına çatan kimi dayanaq görək bir hansı tərəfə gedirik, hansı tərəfə gedmirik. Yavaş. Gəldik bura. Saxla ala. Burdan mən bu tərəfə gedməliyəm də. İndi üzü bu tərəfə yavaş-yavaş gedirik. Ya Allah. Bu niyə belə yavaş gedir ki? Sən 07-ni hər rəngə bürünmüşəm ya. Gələk bunun normalını bir dənə rəng eləyim. Normal. Gələk bunun bir dənə rəngim normal eləyim ki, düzəməlli olsun. Ama hər rəngdən var üstündə. Ağ var, boz var, qırmızı var, qara var. Qara bildiyim rəng olub, əslində qara deyildi. Nəysə, yavaş-yavaş. Yavaş da ala da. Burada da maşını kontrol eləmək biraz çətindir. Elə bilərsiniz ki, qaqaş bilərlə gedib girirəm. Saxla, döndər. Buna bak döndərmir. Maşını döndərmir sən. Nəysə. Baxıram yenə sağa sola. Bəlkə bir evdən zaddan çıxıb eləyər qabağımıza. Təəssüflər ki, yox. Təəssüflər olsun ki, qabağımıza heç də çıxmır hələ ki. Əvvəllər nəsə, nə bilim, ala maşınlar çıxırdı. Fərqli-fərqli avtobuslar falan. Kamaz çıxırdı. İndi heç də çıxıb eləmir. Oyun elə bil ki, qaqaş, nəsə problem zad var oyunda. Sağa sola düzəməlli baxaq. Qabaqda nəsə var? Ev var qabaqda. Bu nə idi yala indi? Bu nə idi şimdi? Mən indi bura niyə girdim ki? Maşının o qaqaş içi altı töküldü yala. Bağla yerinə, farasını gətir qoy yerinə. Qabaqda nəsə var? Zapravka yoxşuyur bilmirəm. Zapravka kim bir yerdir? Bəlkə də oradan keçmişəm mən. Ötər girdim mən bura. Spidometr zadamız dağıldı. Buna əslində biraz sudan zatda. Sən kimsən hə? Üzvə nəhlə sən? Sudan atan çizdirək buna yazıqdır. Özüm də qorxdum, bu da qorxdu. Ver biraz arxaya. Ola, bu nə idi? Nəsə parta elədi sənə. Təkər partladı. Yox ola, qorxdum ola. Əslində bunu yatızdırmaq lazım. Nə qədər zapravkaya yatızdıraq durub səhər açılsın bu. Çox. Gecə olur, gecə vaxtı heç nə görüb eləmirəm. Sağda solda ev varsa da o mən görə bilmirəm gecə vaxtı. Çıx yolla ged, yolla ged sən canım. Bura gəlmişdim mən. Deyəsən gəlmişdim bura. Saxla burada. Yəni yataq duraq səhər açılsın, ondan sonra davam edəcəyik yolumuza gözlüyün görək. Deməli gəldik bura. Düzdür qaqaş. Nə var burada, nə yox? Boşdur. Hə, bura gəlmişəm, sındırmışam buraları. Pis oldu da şey bu qaqaş. Mən nə qədər geridən başlamışam ki. Buradan o tərəfə davam edəcəm mən yavaş-yavaş. Vay dedəm vay. Bu yolları heç sevmədim mən. Bu yolları heç sevmədim qaqaş.
söndür ışıqları. Ancaq sürəcəm dostlar, ancaq sürəcəm düz gedəcəm. Bir dənə normal yerə çatım, gələcəm. Deməli dostlar, yarım saatdan çoxdur. Yoluma davam edirəm, Qabağıma gördüyünüz kimi bir dənə belə bir yer, bir dənə də qaraj çıxdı. Gedək-gedək oradan nə çıxacaq? Yolda gələndə bir iki dəfə də divara zada girmişəm gördüyünüz kimi. Bütün kablin intizada hər tərəf qandı qardaş. Qan bürüyüb aləmi. Gərək maşını saxlayanda oturaq ona dəyən qəşə tərtəmiz eləyək ki, maşını siz təmiz qalsın ən azından. Birinci prosto düz gedək, gedək görək bu qarajdan nə çıxacaq. Bu qarajdan da ki, bayaq getdiyimiz qaraj kimi bir yerdir. Ola bu nədir? Ola bu maşını biraz döndərsən, uçur əməlli başdı. Düz əməlli get, dəqiqəş. Deyəsən qarajdır ya, bu da qaraja oxşuyur. Qaraj olmaya da bilər, bilmirəm. Yox, qarajdır, yanında da zombi var özü, danışır. Ötərsən ha. Sən niyə danışırsan özü, qaraj? Öl, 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 sən canı öl. Zombiləri bizdən uzaq eləyək. Aha, yenə bu maşından çıxdı ya. Bu maşına nə istəyirsə kişi. Lazımsız maşındır bu. Bu nədir? Ha, bu onun motorudur görəsən. Qəşəng bir şey oxşayır ha. Səliqəli bir şey oxşayır. Prosta bunun motoru olmasa ondan yaxşıdır. Bu nə gündə də. Bunu biraz qabağa itələyək. İtələyə bilmirik. Ver aşağıya, itələ qabağa. Bu mən niyə itələyə bilmirəm ki, qaqaş. Nəysə, bunun başını burax. Burada da normal bir şey çıxdığını sənə hesab eləmirəm də konkret heç nə çıxmadı burdan. Gözə bu biraz qabağa itələyək. Üstünü də açmaq olur özdə bu. Biraz buradan itələ, biraz buradan itələ. Ha, biraz sağdan soldan itələyib çıxartmaq olur məncə. Bu nə baş sokudu? Bunun içində nə var? Gözə görüm ha. Boşdur. Onsuz da boş olacaq da mənim bəxtimdən heç vaxt dolu şeylər çıxmır ki. Bunu çıxarda bilsəydim çölə bilərdim də, yəni içəridə nə var, nə yox. Təliyirsən çölə qaqaş. Aha, çıxdı. İndi arxa tərəfi ilişdi. Təkəri yoxdur axı ona görə. Təkəri olsa çıxarda bilərik çölə. Diski birbaşa qoşmaq olur bunun üstünə. Ha. Bir dənə disk var burada. Dənəsini də ver qaqaş. Yoxdur, olmaz. Hara olacaq? Çünki şahmar axtarır axı ona görə. Ola buralar nə gündədir sən canım? Qarajlarda heç çıxmır. Əvvəl bu qarajların içindən qəşəng şeylər çıxırdı. Bu nədir? Qazdır, nə bilim, şeydir. Çıxart çölə, çıxart çölə maşını. Bir dənə də belə bir yer var. Buradan da ki nə çıxar, nə çıxmaz da. Heç maşınıza çıxıb eləyəndə. Bəxtimdən nəysə. Burada videonu sonlandırıram dostlar. Əgər kanala yeni gəlmisiniz, aşağıda kanala abunə olub bildirim açmayaqdan çıxarmayın. Bu formada videonun davamı sizə şərh bölməsində mənə bildirməyi yaddan çıxarmayın. Növbəti oyun videonda görüşmək üzrə dostlar. Sağ olun, salamat qalın.